كتاب الله دستوري وخير الخلق أسوتنا. Biz göyü qüdrətlə yaratdıq və biz onu genişləndiririk. Yeri də biz döşədik. Nə gözəl döşəyənlərik biz. Məyər Allahın göydən yağış yağdırdığını və onunla yer üzünü yaşıllığa bürüdüyünü görmürsəm, həqiqətən Allah lütfkardır, xəbərdardır. Biz yeri döşədik, orada möhkəm dağlar yerləşdirdik və orada hər şeydən lazım olduğu qədər yetişdirdik. Orada həm sizin üçün, həm də sizin ruzu vermədikləriniz üçün dolanışıq vasitələri yaratdıq. Elə bir şey yoxdur ki, onun xəzinələri bizdə olmasın. Biz onu ancaq müəyyən ölçüdə endiririk. Əkdiyinizi gördünüzmü? Onu siz bitirirsiniz, yoxsa biz? Əgər biz istəsəydik, onu bir saman çöpünə döndərər, siz də heyrətə gələrdiniz və deyərdiniz, biz ziyana uğradıq, daha doğrusu nemətlərdən məhrum olduq. İçdiyiniz suyu gördünüzmü? Onu buluddan siz endirirsiniz, yoxsa biz? Əgər istəsəydik, onu acı edərdik. Bəs nə üçün şükür etmirsiniz? Doğrudan mı siz dərk etmirsiniz? Məyər anlamırsınız? Məyər başa düşmürsünüz? Elə isə ondan üz döndərib hara gedirsiniz? Səbilud dumu'i səbilun murih tənə ədəyə sahi kəy təstərih.